Şeyx İbn Useymin rahimehullah dövrümüzün en büyük imamlarından idi. Allah şeyxə rəhmət eləsin. Allah şeyxi peyğəmbərlərlə, şəhidlərlə, sıddıqlarla, nəbilərlə bir yerdə həşr etsin. Bizlər də həmçinin. Şeyx İbn Useymin rahimehullah Qavaidul Musla kitabında bu məsələ haqqında danışır. Fələmmə zəğu əzəğallahu qulubəhum. Allahu akbar. Elə ki onlar deyir azğınlığı seçdilər. Allah da deyir onlara azlıq deyir. Elə ki onlar azğınlığı seçdilər. Bu Quran-Kərimdə Sad surəsində ayət. Allah da nədir? Onların azğınlığını artırdı. İbn Useymin rahimehullah nəyi danışır? Danışır ki, ola bilsin ki, deyir, insan deyir, istiqamə üzərindəyik deyir, insanlara görə. Bu məsələ, vallahi bu məsələ var. Bunun üçün gecə-gündüz biz başlarımız səcdədən qalxmalıyıq. Vallahi. Bu məsələ xatirdir, subhanə, olduqca təhlükəlidir. İnsanlara görə müsibət. İnsanlara görə olsa istiqamə üzərindəydik, doğru yol üzərindəydik. Nədir, insanlar məni belə görsünlər. La ilahə illallah. Allah bu qəlblərdən bizi qorusun. Allah Teala bizə bugün nəsib eləməz. Bugün torpağın altı daha xeyirlidir. Vallahi ki, insanın torpağın üzərində gəzməkdənsə altı daha xeyirlidir. O dəhşətdir. İbn Useymin rahimehullah nə deyir? Deyir ki, insanlara görə. Yəni bəzən orada insanlar da nə edir? İnsanlara görə əməllər edir. Sonra nəticədə elə hədisdə keçir fimə yəbdullinnəs edir müsəlmanlar. Yəni insanlara görülən əməllər. Hədis uzundur, bizə lazım olan hissəsi Allah qorusun. Sonra insana yəni husnul xatimə nəsib olunur. Allah qorusun. İnsan dünyasında yaşayanda müsəlman kimi dünyadan köçmür. Müsəlman kimi dünyadan köçmür, Allah qorusun. Yəni bu onun əməlləri idi. Edirdi. Burada insana Allah zərrə qədər belə nədir? Zülm etməz, Allah qorusun. Zülm eləmir. Siz deməyin, bu insanlar elə qəlblərində bu cür nə imiş? Qəlblərində bu cür nə idi? İnsanlar amma özünü nə cür göstərirdi? Düzgün istiqamə üzərində.